Ukrayna ordusu Bakhmut ve Avdiyevka istiqamətlərində Rusiya hərbi qüvvələrinin hücumlarını dəf edərək Donetsk vilayətinin Staromayorskaya yaşayış məntəqəsini azad edib. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahı məlumat yayıb. Prezident Volodymyr Zelenski də çəkilən yaşayış məntəqəsinin azad edilməsi ilə bağlı video paylaşıb. Xatırladaq ki, Staromayorskadakı yüksəkliklər uzun müddət Rusiya hərbi qüvvələrinin nəzarəti altında olub. Bu, Ukrayna ordusunun Donetskdə irəliləməsinə imkan verməyib.